Bir gecə qəribə yuxu gördüm. Nə baş verdiyini anlamadım. Bilmədim, zəlzələ idi yoxsa nə? Göydən od yağırdı elə bil. Ətrafımda çox böyük təlatüm, səs-küy var idi. Bəzən elə rüyalar var ki, onun reallıqda yoxsa xəyal aləmində baş verdiyini seçə bilmirsən. Sevinc qışqırığı ilə kədəri ayırt etməyim üçün bir neçə dəqiqə vaxt lazım idi mənə. Elə buna görə key kimi idim. Uyuşmuşdu bədənim. Bir-bir, zərrə-zərrə, qram-qram incidildiyimi, canımdan can qoparıldığını hiss edirdim. Hayqırırdım, amma nədənsə məni kimsə eşitmirdi. Səsim tutulmuşdu. Var gücümlə bağırıb nə baş verdiyini öyrənmək istəyirdim. İniltilərimi, fəryadımı isə heç kim eşitmirdi. Övladlarımın gəlib məni oyadacaqlarını gözləyirdim. Yuxuda onlara qəzəbim tuturdu. İniltimi eşidirlər. Ayıla bilmədiyimi görürlər, bəs niyə gəlib oyatmırlar məni? Deyirdim öz-özümə. İndi anlayıram ki, onlar da çox çalışıb, amma gücləri çatmayıb. Sonralar övladlarım mənim üçün dəfələrlə yaxın uzaq ölkələrdən həkimlər gətirdilər. Onlar mənə dərin yuxu diaqnozu qoydular. Öz-özümə sual verirdim, axı bu nə xəstəlikdir belə? Sonralar öyrəndim, məni cəngin alan xəstəliyin nə olduğunu. Mən uzun illər hərəkətsiz, həyatı keyfiyyətləri olmadan yaşayacaqdım. Ölü həyat. Amma uşaqlarım öz aralarında danışarkən eşidirdim ki, nə vaxtsa ayıla bilərəm, yenə əvvəlki qaydada dik ayaqlarımın üstündə dura bilərəm. Mən onlara daxilən bağırırdım, mənə başqa bir ölkədən təbib gətirin deyə. Bəlkə onlar çarə taparlar. 30 il. 30 il mən bu dərin yuxuda oldum. Bir gün böyütdüyüm, boya başa çatdırdığım övladlarımın balaları, nəvələrim mənim üçün dünyanın ən böyük fədakarlığını etdilər. Bəsdir daha, yad yabancı təbiblərin fikri ilə razılaşmaq olmaz dedilər. Yenə öz aralarında danışarkən duydum ki, artıq odlar yurdunda da qəlbi alov, əlləri atəş olan güclü təbiblər var. Həmişə yanımda olan, əllərimi bir an belə buraxmayan qətiyyətli, qəhrəman, nüfuzlu, bax bu adamdan fikir, əmir, ilham alacaqlar. Duydum ki, qardaş diyardan da bizi sevən, bizə yanan təbib gələcək. Sevincimin həddi-hüdudu yox idi. Övladlarımın başladıqları işi nəvələrim bitirəcək deyə çox sevinirdim. Çox ağır müalicələr aldım. Məni ayıltmaq üçün övladlarım, nəvələrim qan tərə batdılar. Bədənimi sarmış o məşum mərəzin bütün çirkini, murdarlığını təmizlədilər. Öz həyatlarını belə mənim üçün sevə-sevə qurban verənlər çox oldu. Məkanınız cənnət olsun, balalar. Budur, mən ayılmışam, sağalmışam, yenə ayaqlarımın üstündə dayanmışam. Mən günü-gündən daha da sağlam olacam. Bilirsinizmi mən kiməm? Mən Şuşayam, əzəli və əbədi Azərbaycan şəhəri, qədim,
və həmişə cavan. Şuşayam.